Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Qopu qəsəbə 16 saylı körpələr evi uşaq bağçası 2010-cu ildən fəaliyyət göstərir. Fəaliyyəti dövründə bir çox uğurla seçilən bu bağçada 109 az yaşlı tərbiyə alır. 6 qrup üzrə fəaliyyət göstərən körpələr evi uşaq bağçasının 39 işçi heyəti az yaşlıların rahatlığı, təhsil-tərbiyəsi üçün böyük səylə çalışır. Bağçanın direktoru Səvinə Sultanova ilə söhbətimizdə bəlli oldu ki, ancaq bu sevgi körpələrə alə olan başlıca amildir. Gördüyünüz kimi bağçamızda nizam-intizam, səliqə-səhmlər öz qaydasındadır. Acyağışlara böyük sevgi bəxşetmək üçün, onları gələcəkdə ləyaqətli vətəndaş, şəxsiyyət kimi yetişdirmək üçün, böyməsi üçün kollektiv olaraq səylə əlimizdən gələni edirik. Çünki uğru aparan yol məhz sevgidən keçir. Üzlərində gülüş təbəssüm olan bu az yaşlılar gələcəkdə tanı simalı, vətənə layiqli övladlar olacaqlar. Ancaq kim olmaqlarından aslı olmayaraq, qəlblərində vətən eşki, insan sevgisi olacaqdır. Bu sevgini onlara öyrədən dəyərli müəllimlərinin əməyini itirməmək, onları daim xatırlamaqsa bax bu körpələrin vətəndaşlıq borcu olacaq. Bu təhsil ocağından doğrudan da böyük ruh yüksəkliyi ilə ayrıldıq. Abşeron Xəzər Regional Təhsil İdarəsinin tabeliyində olan Hökməli kənd 31 saylı körpələr evi uşaq bağçası öz səliqə-səhmanı ilə çox seçilirdi. İçəri daxil olduğumuz andan kollektivin mehribanlığı Onların körpələrlə davranışı doğrudan da ürəyəcan idi. 2016-cı ildən fəaliyyət göstərən bağça 115 yerlik, 6 qruptan ibarətdir. 109 az yaşlılının tərbie aldığı bu müəssisədə 30 işçi heyəti çalışır ki, onlar da gələcəyə layiqli şəxsiyyətlərin yetişdirilməsi üçün əllərindən gələn edirlər. Uşaqların ilkin təhsil-tərbiyə yeri olan bağça həyatı onları təhsillə məktəbə həvəsləndirməlidir. Bu baxımdan Hökməli qəsəbə 31 saylı körpələr evinin kollektivi olaraq istər onların əyləncələ, istər e, ilkin bilik əldə etmələri yönündə əzminə fəaliyyət göstəririk. Bununla yanaşı balaca ballarımızı vətənpərvərlik mövzusunda da yetişdirməyə çalışırıq. Bu gün burada gördüyümüz bu şirin körpələr çox əylənir, çox xoşbəxt görünürdülər. Bu sevgini onlara bəxş edən müəllimləri isə öz işlərinin nöqtəsindən laiqincə gəlir. Onların daha da sağlam ruhlu yetişmələrini həyata keçirirlər. Müəllim adı Müəlliməməyi Bu bahçede özünü daha çok eksettirirdi. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Qobu qəsəbə 11 saylı Körpələr evi uşaq bağçasının kollektivi az yaşların təlim-tərbiyəsi üçün böyük səylə çalışır. Onlara sağlam ruhda böyümələri üçün lazımi tədbirlər həyata keçirirlər. Körpələr evi uşaq bağçasının direktoru Kamalə Nəcəfova az yaşlarla davranış qaydalarının əsaslarını söylədi. 115 nəfərlik bağçada 36 işçi heyəti çalışır. 6 qrup üzrə fəaliyyət göstərən bu bağçada milli mənəvi dəyərlərimiz qurulması, vətənpərvər övladların yetişdirilməsi doğrudan da alqışlayaq hal kimi qiymətləndirilir. Axı gələcəyin müəllimi, həkimi, tanınmış şəxsiyyəti olaraq bu körpələr ilk addımlarını məhz sevgi və dəyər üzərində qurmaldılar. 11 saylı bu bağçanın pedaqoji heyəti çox həvəslə və sevgi ilə körpələrə yanaşırlar. Şirqhuzə Regional Təhsil İdarəsinin tabeliyində olan Aşağı Güzdəy 29 saylı körpələr evində 135 az yaşlının tərbiyəsi ilə 17 pedaqoji heyət məşğul olur. 2017-ci ildən fəaliyyət göstərən körpələr evi uşaq bağçası 7 qruptan ibarətdir. Müəyyən yaş qrupları üzrə tərbiyə alan az yaşlıların ilk kəlmələri, ilk addımları məhz qayğı üzərində formalaşmalıdır. Mən elə düşünürəm ki, az yaşlıları bağçaya qəbul edərkən onlara öz övladlarımız kimi yanaşmalıyıq. Onlara lazımi sevgini verməliyik ki, gələcəyə sağlam ruhlu övladlar yetişdirə bilək. Bura da çəklişdə olduğumuz müddətdə tərbiyəçilərin səbrinə, sevgisinə heyran qaldıq. Əgər hər bir müəllim öz işinin öhdəsindən layiqincə gələrsə, əlbəttə ki, həm tərbiyənin, həm də təhsilin uğurundan böyük həvəslə danışmaq olar. Hər bir körpə öz əməlləri ilə bizi sevindirir. Onların cəmiyyətdə yer tutması, formalaşması Bizim verdiyimiz tərbiyədən asılıdır. Məs bunun üçün də hər bir təhsil ocağında sevgi, qayğı və davranış qaydaları mütləqdir. Müəllimlərimizin isə sevgisi, əməyi danılmazdır. Cəmlən Əsirqızı Kamilquliyev bu günün informasiya proqramı üçün